Salam, hər vaxtınız xeyir, əziz kanal izləyicilərimiz. Bugün Xırdalan şəhərində 5 salı məktəbin arxasında yerləşən belə bir çox gözəl bir 4 otaq çəkib təqdim edirəm sizə. Hal-hazırda evin həyətində, yəni ümumi 4 sotun içində tikilib ev. Tam kupçalı çıxarışlı mənzildir. Bura ümumi həyətidir, indi tam ətrafı sizə göstərəcəm evi. Sağda bura əsas, belə deyim, giriş qapısıdır. Darvaza giriş qapısıdır. Bura sağda belə bir əl damı var. Yəni əl damıdır. Toyuqcuza saxlamaq üçün, nə bilim, it üçün dam, qəşəng bir yerdir. Və yaxud da ki, alıb kirayı da verə bilərsiniz. Yəni, tikərsiz, düzəldəsiz, kirayı da vermək olar. Axır ki, o özün, kim alanın özündən asılıdır. Burada, sağda belə bir baxçası da var. Yəni, belə ağacları, baxçası da var, gözəl bir. Ağlı baxçalı yerdir. Yəni, heç bir toksat üstündən keçmir. Vısakovatın altı deyil. Tam ideal bir yerləri. 5 nömrəli məktəbin düz arxasında yerləşir. Ev yəni köhnə evdir. Yəni, köhnə tikili evdir. Təzə bir evdir. Ümumi 5 daş köysül evdən. Hal-hazırda evin içərisində daxil oluram. Daxil olan evin içərisində. Tam təmirli vəziyyətdədir. Girişdə sağda yəni, spalni yerləşir. Yataq otağı. Tam çıxarışlı kutsalı mənzildir. Evin içərisində qalacaq əşyalar bir dənə kombi, kuxna mebli və kondisioneridir. Burada sanitar qovşağıdır. Sanitar qovşağı da bir yerdədir və çox genişdir. Solda növbəti yataq otağıdır. Burada böyük yataq otağıdır, yəni tam təmirli. Otaqlar, yəni hamısı kifayət qədər geniş otaqlardır. Burada mətbəxi yerləşir. Hər tərəfi, yəni dörd bir tərəfi cüddaşla tikilmiş evdir. Yəni evin arxası, qabağı, böyürləri, hamısı cüddaşdır. Bu evə heç bir xərc lazım deyil. Alıb, bu gün alıb, sabah girib yaşamaq üçün. Yəni bir dənə xərc tələb eləmir bu ev. Bu üçüncü otağıdır. Burada isə geniş bir zaldır. Yəni rahat bir 40 kvadratlıq zaldır bura. Uzunu 10 metrdir, 11 metr uzunudur. Yeni də rahat bir 4 metr, 4 metr yarım var. Evin star qiyməti 150 min manatdır. Yəni, real alıcılar olanda yenə də indirim olunacaq. Yəni, bu əsl bir mülkü alıb yaşamaq üçün heç bir xərc tələb eləmir. Video axıra qədər izlədiyiniz üçün sizdən təşəkkür edirəm. Kanalımıza abunə olmağınızı, video bəyənmənizi sizdən gözləyəcəm. Əgər sizin də mənziliniz varsa satılası və tez bir zamanda satmaq istəyirsinizsə, bizlə əlaqə saxlayıb, bu barədə sizə köməkliyi göstərərik. Sağ olun.